Salam, vaxtınız xeyir olsun. Realda intervyu vaxtıdır. Sizinlə mənəm Kamil Eldaroğlu. Real intervyuda bu dəfə biz dəmir yumruq əməliyyatla, eyni zamanda vətən müharibəsində Ali Baş Komandanın misilsiz xidmətlərindən danışacağıq. Mənimlə Skype bağlantısında isə ehtiyatlı olan polkovnik, hərbi ekspert Şair Ramaldanov var. Şair müəllim, hər vaxtınız xeyir olsun. Xoş gördük. Salam. Şair müəllim, sentyabr ayının 27-sindən başlayan 44 günlük vətən müharibəsi və onun nəticəsi artıq hər kəsə bəllidir. Təbii ki, Azərbaycanın misilsiz yenilməz ordusu düşmənə layiqli cavab verdi. Amma burada bir sıra aspektlər də var ki, bunlara daha real baxış həyata keçirmək lazımdır. Xüsusilə də bu 44 günlük dəmir yumruq əməliyyatında düşmənin küncə sıxışdırılması, həmçinin burada Azərbaycanın belə deyək, hərbi və siyasi diplomatiyasının uğurları, eyni zamanda Ali Baş Komandanın misilsiz xidmətlərini də əsas qiymətləndirmək lazımdır. Onları belə deyək, daha detallı vurgulamaq lazımdır. İlk olaraq istərdim bununla bağlı fikirlərinizi öyrənək. Təbiidir, əlbəttə. Biz çox belə deyək ki, xoşbəxt bir tarixi devirdə yaşayırıq. Yəni biz torpaqlarımızın işğalını gördük. Sonra 30 ilə yaxın o torpaqlarımızın işğaldan azad edilməsini arzuladı. Və nəhayət ki, tarixi an olaraq, yəni tarixi zaman olaraq biz artıq ərazi bütövlüyü tam şəkildə bərpa etmiş bir Azərbaycanda yaşayırıq və qələbə çaldıq düşmən üzərində. Mən deyərdim ki, bəlkə də mənim yaşımda olan və birinci Dağlıq Qarabağda döyüşən nümayəndələrin və nəslin deyəkmi biz, bunun əhmiyyəti əlbəttə daha çox hiss olunur. Çünki biz həmişə bu amalla, bu arzu ilə yaşamışıq ki, torpaqlarımız azad olsun və biz gələcək nəsilə məhz bütöv torpaqları azad edilmiş, işğalsız, qaçqınsız, köçkünsüz bir Azərbaycanı miras qoyar. Əlbəttə, bu da artıq buna nail olduq və buna nail olmaq üçün biz müəyyən bir böyük bir yol keçməli olduq. Biz öz silahlı qüvvələrimizi hazırlamalı olduq. Və Azərbaycan Respublika Silahlı Qüvvələrin Ali Baş Komandanı, Azərbaycan Respublika Prezidenti Cənab İlham Əliyev həmişə deyirdi ki, biz yəni işğalla barışmayacağıq və ikinci erməni belə deyək ki, yəni dövlətin Azərbaycanda yaranmasına imkan verməyəcəyik. Hansı yolla olur olsun, biz torpaqlarımızı işğaldan azad edəcəyik və ərazi bütövlüyümüzü bərpa edəcəyik. Bu sözlər cənab prezidentin dilindən heç vaxt düşmür və bu da onu göstərir ki, cənab prezident bütün bu illər əmin idi ki, Azərbaycan ordusu, silahlı qüvvələri özü rəhbərlik etdiyi məhz bu işin öhdəsindən gələcək. Sadəcə özü dediyi kimi artıq qələbədən sonra məqam gözləyirdi. Mən deyərdim ki, biz aprel hadisələrində müəyyən bir döyüşlər aparanda gördük Azərbaycana olan təzyiqlər və olan risklər. Və aprel ayından sonra cənab prezident belə bir söz dedi ki, fikir söylədi ki, əgər Azərbaycanı və Ermənistanı təkbətək qoysalar, Azərbaycan ordusu qısaca bir zamanda işğalçı qüvvələri darmadağın edib, ərazi bütövlüyü bərpa etməyə qadirdir. Və mən deyərdim ki, bu özü yaratdığı, daha doğrusu özü formalaşdırdığı, inkişaf etdirdiyi bir orduya verən qiymət idi. Sonra isə İyul hadisələrindən sonra cənab prezident hücum diplomatiyasını elan etdi və artıq beynəlxalq qurumları məhz Azərbaycanın bu ata biləcək addıma hazırladı. Riskləri minimum endirdi.
Hamsını götür qoy eləyə bildi bir müdrik siyasetçi kimi. Və Türkiye kimi bizim qardaş devletlə ulu öndərin qoyulduğu prinsip bir millet iki devlet prinsipini inkişaf etdirərək Türkiye kimi devletin hörmətini qazanaraq bizimlə birgə olmasını təmin etdi. Və belə bir etibarlı böyük dövlətin Azərbaycan yanında olması bu artıq müəyyən bir şəkildə beynəlxalq arenada ola biləcək risklərin minimuma endirilməsi deməkdir. Və deyərdim ki, digər İslam ölkələri də Azərbaycanı, İslam Birliyi Azərbaycanı bu məsələdə dəstəkləyir. Ancaq bu yol, ancaq diplomatiya yolu ilə yox. Həm də ki, Azərbaycan Respublika Silahlı Qüvvələrinin Ali Baş Komandanı silahlı qüvvələri hazırlayırdı. Və bütün iclaslarda bundan sonra da Azərbaycanı ən müasir silahla silahlandıracağam deyərək fikrini söyləyirdi. Və Azərbaycan ordusu o silahı alırdı. 4-cü, 5-ci nəslin silahları, 21-ci əsrin silahları və Azərbaycan ən nüfuzlu statistik qurumlar tərəfindən 50 ən güclü ordusu olan ölkələrin sırasında özünə məxsus yer tapdı. Azərbaycan silahlı qüvvələrin mütəxəssisləri beynəlxalq yarışlarda finalda yer tuturdular, aparıcı yerlərə nail olurdular. Hətta bizim çox hörmət etdiyimiz, bugün qürur duyduğumuz xüsusi təyinatçılar bir il öncə Türkiyədə 28 dövlətdən arasında birincilik kazanıp qayıtmışdılar. Bu artık Azerbaycan ordusunun profesyonallığı hakkında göstericiler idi. Cənab Prezident Ali Başkomandan olarak orduya bütün şərait yarattı. Yani iri miqyasların təlimlərin keçirilməsiylə 10, 15, 20, hətta 25 min şəxsi heyətin cəlb etməklə iri miqyaslı təlimlər keçirtmək bu Azərbaycan ordusuna hazırlığını daha da yüksək qaldırmağa imkan verdi. Və həmən o təlimlərdə Azərbaycan ordusu gələcəkdə işğaldan azad edən belə deyək, əməliyyatlarda həmən o ssenariyalar üzrə bu 20 qiyaslı təlimləri keçirə bildi. Və bu 20 qiyaslı təlimlərdə ən müasir təzə alınmış texnika daim bu təlimlərdə onu yiyə duran və onu icra edən peşəkar bizim mütəxəssislərimiz öz peşəkarlığını məhz həmən texnikada, təlimlərdə bir daha göstərirdi. Və mən deyərdim ki, bizim ordu təlim çöl mərkəzin ordusu demək olar. Bizim ordumuz çöl mərkəzlərdən çəkinmirdi. Daim atışlarda, daim praktiki məşqələrdə, daim təlimlərdə. Əlbəttə bu hamısı Azərbaycan ordusunu məhz bu qələbə üçün hazırlayırdı Ali Başkomandan. Və sonra isə artıq məqam çatanda və əks düşmənin son təxribatını istifadə edərək, cavab verərək, əks hücum əməliyyatını əmr alaraq, düşmənin üstünə atılaraq 30 illik müdafiəsini düşmənin yarmağa müvəffiq olmuş və qısaca bir zamanda Cəbrayıl, Zəngilan, Qubatlı, Füzuli rayonu düşməndən azad etmiş
Və artıq noyabr ayının əvvəlində Şuşa istiqamətində hücumlarını müvəffəqiyyətlə apararaq, uğurla apararaq, məhz Şuşanı ələ keçirərək düşməni diz çöktürməyə və kapitulyasiya aktına qol çəkməyə məcbur etdi. Və sonra isə cənab prezident özü dediyi kimi heç bir itkisiz, heç bir atışsız Ağdam rayonu, Laçın rayonu, Kəlbəcər rayonu cənab prezident tələb etdiyi kimi cədvəl əsasında o rayonlar artıq işğalçılardan boşaldı və dekabrın birində biz artıq işğalsız Azərbaycanı Azərbaycanda yaşamağa başladı. Və cənab prezident nəinki Ali Başkomandan kimi, cənab prezident ümumi sərkərdə maharətini göstərərək, bütün bu döyüşlərdə bir mərkəzdən idarə edərək, qərarları şəxsən özü təsdiq edərək, istiqamətləri şəxsən özü müəyyənləşdirərək, Azərbaycan ordusunu qələbəyə gətirib çıxartdı. Şahin müəllim, siz maraqlı məqamlara toxundunuz. Xüsusilə də risklərin olması ilə bağlı, eyni zamanda hərbi ekspertlərin, itkilərin sayıları ilə bağlı və nəticədə minimal itki ilə Azərbaycan bu 44 günlük dəmir yumruq əməliyyatında belə deyək, zəfərə nail oldu və düşmənin kapitulyasiyasına onu məcbur etdi. Və təbii ki, nəzərə alsaq, Azərbaycanın bu zəfər qələbə əzmində olduğu bir müddətdə, müharibə getdiyi bir dönəmdə ölkə təzyiqlər də kifayət qədər var idi. Bu istər hərb sahəsində olsun, istər siyasi müstəvidə olsun. Təbii ki, ölkə rəhbəri tərəfindən bütün bunların qarşısı layiqincə alınırdı və nəticədə Azərbaycan böyük zəfəri əldə elədi və siz az öncə bir məqama toxundunuz. Azərbaycanın hərb sənayesinin və xüsusən də ordunun arsenalının inkişafı üçün ölkə prezidenti tərəfindən kifayət qədər müasir texnikaların ordu arsenalına cəlb olunması və artıq illərdir bu müharibəyə belə deyək, tam hazırlıqlı vəziyyətə ordunun gətirilməsi üçün müxtəlif məqamlar, müxtəlif işlər görülmüşdü və biz bunu həm döyüş ərəfəsində gördük müasir texnikaları. Eyni zamanda nəzərə alsaq ki, müharibə bitdikdən sonra Ali Başkomandan tərəfindən müharibədə iştirak etmiş və bütün hərbi qulluqçular müxtəlif kateqoriyalar üzrə təltiflər edildi. Eyni zamanda yaşat fondu yaradıldı. Bu isə təbii ki, Ali Başkomandanın öz əskərinə qayğısının əsas göstəricilərindən biridir. Biz əsasən eşitmişdik, xüsusilə də bəzi dövlətlərdə baş verən müharibələrdə, xüsusilə İraq-Amerika müharibəsində daha çox Bush'un qalib olduğu bildirilirdi, Səddam Hüseyin məğlub olduğu vurğulanırdı. Qarabağ müharibəsində isə Paşinyanın məğlub, İlham Əliyevin isə qalib olduğu bir daha bütün dünyanın diqqətinə çatdırıldı. İstərdim bu istiqamətdə də fikirlərinizi bildirəsiniz və bu günləri Ali Başkomandan tərəfindən orduya göstərilən xüsusi diqqət və qayğı ilə bağlı. Təbii, cənab prezident Ali Başkomandan olaraq ordunun ancaq silahlanması ilə yox, həm də ki, şəxsi heyətin sosial məişət problemlərin həlli ilə də daim məşğul olurdu. Hərbiçilərin evlərin verilməsi, yeni şəhərciklərin yaradılması, tikintisi ən müasir şəkildə, hətta ən ucqar postlarda əskərlərin bütün tam şəkildə təmin olunaraq öz xidmətini aparılması. Sonra da mən sizə deyərdim ki, Azərbaycan ordusunda artıq 80% şəxsi heyət professional, yəni müqavilə əsasında xidmət edən heyət idi. Və bundan paralel olaraq, cənab prezident məhz bəlkə də bu döyüşləri görərək, Azərbaycanda qısaca bir zamanda hərbi sənayenin inkişafına nail oldu. Və bu hərbi sənayenin inkişafı üçün ən müasir avadanlıq gətirildi. Və artıq biz müharibə başlayana demək olar ki, Azərbaycanın hərbi sənayesi 1200-dən yuxarı çeşiddə
Məhsul istehsal edir, hərbi təyinatlı məhsul. Və əlbəttə bu döyüşlərdə də həmən Azərbaycan hərb sənayesində istehsal olunan sursat və avadanlıq geniş istifadə olundu. Və demək olar ki, döyüş sınağından keçdi. Mən deyərdim ki, Azərbaycan ordusunda olan bugün müasir texnika, 4-cü 5-ci nəslin texnikası məhz 21-ci əsrin tələblərinə cavab verən yeni taktiki yanaşmaları da özünə göstərdi və artıq NATO-nun baş qərargahı dedi ki, biz Azərbaycanın aparan müasir döyüşlərdən gərək özümüzə təcrübə götürək və baxmayaraq ki, silah düşmən çox güclü silahlanmışdır və 30 il idi müdafiədə idi və cənab prezident o siyahini məhv edilmiş silah sursatın texnikanın və ələ keçirilmiş qənimət kimi texnikanın siyahisini göstərəndə sual doğrudan da gəldi ki, bəs bu texnika hardandır bu dövlətdə? Yəni, mən demək istəyirəm ki, düşmən o qədər də zəif deyildi. Ancaq cənab prezidentin Ali Başkomandan kimi uzaq görənliyi, məhz 4-cü, 5-ci nəsil silahlarla silahlandırdığı Azərbaycana imkan verdi ki, bu müharibəni yeni tələblər və yeni 21-ci əsrin tələblərinə uyğun olaraq apara bilsin. Düşməni bütün dərinlikdə hələ təmasa girmədən maksimum zəiflətsin. Və mən deyərdim ki, həmən bu imkanlar da Azərbaycana imkan verdi ki, minimum itkiyə gətirə biləcək istiqamətləri və usulları seçdi və şəxsi heyəti qorudu. Ona görə də mən deyərdim ki, Azərbaycanın bu müharibəsi və mən çox gözəl, yəni çox belə hamısının xoşuna gələn cənab prezidentin bir jesti var idi. Dəmir yumruq jesti və o yumruqla həm bizim birliyimizi, həm bizim gücümüzü, həm bizim zərbə verib vura biləcək imkanımızı simvolla eləyirdi. Və mən deyərdim ki, doğrudan da elədir. Biz hamımız cənab prezidentin ətrafında, ümumi sərkardarımız ətrafında, silahlı qüvvələrin Ali Başkomandanı ətrafında, cənab İlham Əliyevin ətrafında doğrudan da bir bu yumruq kimi birləşə bildik və cənab prezident dediyi kimi o dəmir yumruqla başını əzə-əzə işğalçıları darmadağın edib Azərbaycan torpaqlarından qovmağa nail oldu. Şahar müəllim, ümumilikdə vətən müharibəsi başladığı andan real televiziyası olaraq biz də cəbhəyə ezam olunmuşduq və hadisələrin qaynar nöqtəsindəydik. Ən qaynar nöqtədən də son məlumatları izləyicilərə çatdırdıq və xüsusi bir məqama toxunmaq istədim. Bizim orada müharibə getdiyi anda hərbçilərlə ünsiyyətimiz də ara sıra olurdu və həmin anda hərbçilərə sual vermə imkanımızda onlara daha çox sizi nə ruhlandırır irəli atılmaq halları olurdu. Qeyd etmək istəyirəm ki, onda verdiyimiz suallara cavab olaraq onlar bir mənalı şəkildə bildirirlər ki, 30 il ərzində Azərbaycan torpaqları işğal altındadır və bizim ilk növbədə vəzifəmizdir. Torpaqlarımızı işğalçılardan təmizləyək və ən əsası da Ali Başkomandanın bu 44 gün ərzində mütəmadi olaraq dayanmadan həm xalqa müraciətində səsləndirdiyi fikirlər, eyni zamanda az öncə biz risklərdən danışdıq. Hansı ki, xarici medianın bura göndərilən nümayəndələrinin Ali Başkomandana ünvanladığı suallar və onlara verilən cavablar idi ki, hansı ki bu da əskərlərimizi, hərbçilərimizi, ümumilikdə bütün qoşun növlərini ruhlandırıb daha da irəliyə getmələrinə təkan verirdi. Təbii, əlbəttə, siz bilirsiniz ki, hələ bundan əvvəl demək olar ki, Azərbaycanın indi bu saat iştirak edən gəncləri, cavanları məhz Qarabağ sözü ilə demək olar ki, anadan olan kimi Qarabağ sözü eşidirdi və daim Qarabağ məsələsi, Qarabağın işğalı və düşmənləri qovma belə deyək, predmeti bu mövzu həmişə gündəmdə idi. Bütün ailələrdə və bizim cavanlar bu forda formalaşırdı. Bizim müəllimlərin apardığı məktəblərdə çox sayılı tədbirlər məhz Qarabağla bağlı idi, vətənpərvərliklə bağlı idi və
Və çağrıçıya sizin belə deyək müxbirlərimizlə mikrofonu göstərib verəndə söz deyəndə bizim çağrıçılar həmişə deyirdilər ki, mən istəyirəm Dağlıq Qarabağın azadlığı uğrunda iştirak edeyim. Bizim Səngəldə olan əskərə mikrofonu verəndə birinci növbədə deyirdi ki, mən əmir gözləyirəm. Sonra atasına, anasına salam və s. bu sözləri deyirdi. Yəni bu artıq Azərbaycanın belə deyək daxildə olan o yanğını adı potensialı göstərirdi. Bizim Mübariz İbrahimovlar, bizim Çingiz Qurbanovlar milli qəhrəmanları, onlar seçilmiş həmən o cavanlar idi ki, hansı ki bundan barışmırdılar və canı bahasına öz vəzifəsini yerinə yetirərək artıq demək olar ki, Azərbaycanın ümumiyyətlə bir cəmiyyət olaraq nəbzini göstərirdilər ki, Azərbaycan artıq hazırdır. Və cənab prezident dediyi kimi, çox xoşuma gəlir onun bu sözü ki, mən bilirdim haçan, nə və necə etmək lazımdır. Və doğrudan da biz onu gördük. Ordunun 100 illik paradında cənab prezident demişdi ki, biz Dağlıq Qarabağı azad edəcəyik və burada qələbə paradı keçirəcəyik azadlıq meydanında. Biz Şuşada qaldırılan o qələbə bayrağını məhz azadlıq meydanına gətirəcəyik. Və 2 il keçmədi demək olar ki, cənab prezident bunu yerinə yetirdi və Azərbaycan artıq dəmir yumruq belə deyək əməliyyatı müharibəni apararaq Azərbaycan qələbə gəldi və biz zəfər çaldıq. Və əlbəttə bunlar hamısı sizlərin də bir media işçilərin də bütün demək olar ki Azərbaycanın bütün mütəxəssislərin bütün cəmiyyətin hamısının birliyi deməkdir. Hər kəs öz işində, hər kəs öz sahəsində hər şey etdi ki biz bugün qələbə çalan Azərbaycanda arazi bütövlüyü bərpa etmiş Azərbaycanda, işğalsız Azərbaycanda yaşaya bilir. Şahin müəllim, mən sizə təşəkkür edirəm və həqiqətən də Ali Başkomandanın dediyi kimi biz birlikdə güclüyük və məhz bizim birlikdə güclü olmağımız 44 günlük vətən müharibəsində özünü bir daha göstərdi və ilk öncə də biz məhz ərazilərimizin işğaldan azad olunması üçün Ali Başkomandan eyni zamanda o ərazilərin azadlığı uğrunda canlarına keçən şəhidlərimizə, qazilərimizə və hal-hazırda xidmət atı aparan bütün hərbiçilərimizə borçluyuq. Bizdən hələlik bu qədər, sizə real izləməyə davam edin.